Son zamanlar daha çox Azərbaycan Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasından bağlı bir çox şikayətlər olubdu. Yəni siz də bu haqqda məlumat, fikirlər səsləndirmisiniz. Sizdən xahişim, bizə bu mövzu ilə bağlı konkret fikirlərinizi bölüşə bilərsiniz? Bölüşə bilərəm, qızım. Düz deyirsiniz, son vaxtlar bu qadın sahibkarlığında biraz elə bir ki, durğunluq əmələ gəlib. Bilirsiniz ki, bizim Azərbaycan sahibkar qadınları çox aktivdirlər. Hər birisinin çox böyük istedada malikdirlər. Mən sizə deyim ki, hələ Ulu Öndərimizin vaxtından Azərbaycan qadınlarına böyük imkanlar yaradılıbdır, böyük dəstək olubdur, yaşıl işıq yandırılıbdır. Eyni zamanda Ulu Öndərimizin irsini bugünkü günümüzdə möhtərəm prezidentimiz, çox hörmətli bizim birinci vitse-prezidentimiz Mehriban xanım çox böyük dəstək verir xanımlara, qadınların inkişafına, onların sahibkarlığına. Yəni, bu dəstək varsa, bu gözəl yanaşmalar varsa, niyə xanımlarımız, sahibkar xanımlarımızın üzdə işləri görsəmir? Hətta mən sizə deyim, 6-7 il bundan qabaq belə bir assosiasiya yarandı. Azərbaycan Qadınları İnkişafı Assosiasiyası. Azərbaycan Sahibkar Qadınların İnkişafı Assosiasiyası. Burada sədr təyin olundu Səkinə xanım Babayeva. Mən sizə deyim ki, obyektiv danışaq. İlk vaxtlar işlər getdi, konferanslar oldu, təlimlər keçirildi, sərgilər təyin olunurdu. Bu ilk vaxtlarda. Son bir 3 ildə, 2-3 ildə tam durğunluqdur. Sahibkar qadınlar hərəsi özü pərəkəndə yolu ilə işləyirlər, onlar da üzə çıxa bilmirlər. Bəs bu sahibkar xanımlarımızı biz necə tanıtım eləyək? Əlbəttə, assosiasiya yaranıbsa, xanım, bu assosiasiya işi görməlidir. Özünün ətrafında o sahibkar xanımları yığmalıdır. Və o sahibkar xanımların etdiyi işləri üzə çıxarmalıdır. Konferanslar təyin eləməlidir. Bunları biri-biri ilə tanıtım eləməlidir. Hansısa daha aktiv bizim sahibkar xanımlarımızdan bir 10-15 dəqiqəlik film çəkməlidir və bunu göstərməlidir. Və bu zamanda bilirsiniz, xanımların arasında konkurensiya yaranacaq. O deyəcək, o xanım gör, nə qədər iş gördü, mən ondan da yaxşı görüm. O irəli getdi, mən də irəli gedim. Belə xanımlara, sahibkar xanımları üzə çıxarmaq lazımdır. Mən sizə deyim ki, bizim sahibkar xanımlarımızı, ümumiyyətlə bizim xanımlarımızın hər birisinin Azərbaycan qadını, Azərbaycan xanımının içində çox böyük imkanlar var ki, onları yəni göstərə bilər. Belə bir imkanlara malikdir. Məsələn, baxın, bizim xanımlar regionlarda heyvandarlıqla, əkinçiliklə, quşçuluqla, yəni belə işləri, toxuculuqla, rəssamlıqla. Mən sizə deyim, regionlarda elə bir xanımımız var ki, gözəl rəsmlər çəkir. Elə rəsmlər çəkir ki, belə portretlər yaradır ki, onu valla deyərsən ki, böyük bir rəssam, təcrübəli rəssam çəkibdir. Bəs bunları üzə çıxartmaq lazımdır. Sizcə cəmiyyətdə, yəni cəmiyyətlərin qadın platformalarının uğurlu fəaliyyəti nədədir? Yəni ürəkaçan nəticələrə nail olmaq üçün qadınların üzərinə düşən məsuliyyət nələrdir? Xanımların istedadını göstərmək lazımdır və onlara imkan yaratmaq lazımdır. Bir xanım məsələn bir işi görmək üçün əvvəl bu assosiasiya ona bir imkan yaratmalıdır. Regionlarda onların özlərinin məntəqələri var. Və buradan imkan yaradılmalıdır. Birinci, imkan yaratdıqdan sonra ondan işi tələb eləmək lazımdır. Əgər imkan yaratmamışsa, bu xanımdan nə tələb edə bilərsiniz? İmkanlara da nə daxildir? Məsələn, xanımdır, kredit götürmək istəyir, amma bilmir yolunu. Gedib bankdan elə belə kredit götürmək, bank deyərsə, zamin kimdir yanır, aylıq maaşın nə qədərdir, bu yoxdur bu xanımda. Amma assosiasiya ona görədir ki, bu xanıma yol göstərsin, ona zamin dursun, ona aldığı kreditlərdən bir pay versin və onu da tanıtım, onun işlərini tanıtım eləmək üçün sərgilər eləsin. Bu sərgidə hətta alış-veriş olsun, böyük iş adamlarını dəvət eləmək lazımdır. Bu sahibkar xanımları üzə çıxartmaq lazımdır. Həmin alış-verişdə həm ölkəmizin iqtisadiyyatına da
kömək olmalıdır. Bu günləri mən qazanıramsa, dövlətimə xeyir vermirəmsə, onda niyə qazanıram? Özüm də qazanc götürməliyəm, dövlətimə də qazanc verməliyəm. Rüsumlar verməlidirlər. Vergi idarəsinə. Baxın, bu yaxında mənim Space TV-də bir çıxışım oldu. Elə üst-üstə düşdü. Ondan bir gün sonra bu Səkinə xanımın fabrikini gəldilər, fövqəladə hallardan bağladılar. Siz görsəydiniz orada nə şərait? Yaxşı, o qədər analar, bacılar, xanımlar orada işləyir. Nə şəraitdə? Sabah orada bir yanğın olsa, hamı diri-diri yanacaq. Bəlkə də yadınızdadır, bir il bundan öncə doğum evində bir yanğın oldu. Analar vardı ki, 20 il, 15 il evlad gözləyir. Gəldi orada o uşaqlar yandı, yaxıldı. Nədən? Çünki yanğın əleyhinə olan məlumatlar, işlər orada yox idi. Təmin eləməmişdilər. Və burada da olsa, özünün söylədi, mən bilməm, orada 300 işləyir işçi fabrikdə, Səkinə xanımın fabrikində, Binəqədi rayonunda, ya 100 işləyir, bilmirəm, özünün söylədiyinə görə 300 fəhlə işləyir və 300 qadına o şəraitdə işlətmək olar. Bəlkə bəs yeni bir qadın platformasına ehtiyac var, ola bilər mi? Ola bilər, qızım. İndi bilirsiniz ki, bizim dövlətimizdə gənclər irəli sürülür. Məsələn, bizdə fəal gənclərimiz var. Fəal gənc xanımlarımız da var ki, kişilərlə çiyin-çiyinə işləyirlər. Əlbəttə, burada artıq Səkinə xanımın özünün, əgər görürsən ki, passivləşmirsən, işi apara bilmirsən, çəkil qırağa, qoy dövlətimiz oraya bir gənc xanım təyin eləsin. Və o gənc xanım özünün yeni fikirləri ilə, yeni bacarığı ilə bu işi qaldırsın. Bilirsiniz niyə mən bu ürək ağrısından danışıram? Bəlkə də deyirsiniz ki, Zərifə xanım, sənə nə var? Mən özüm də o assosiasiyada yarananda orada idarə heyətinin üzvü idim. 7-8 adamdan biri idim idarə heyətində və Səkinə xanım da sədr idi. Mən orada oldum, mənim də əvvəl sahibkarlıqdaydım. Sonra gördüm ki, yox, burada iş getmir. Elə aşağı təmiz sıfıra dayanıbdır. Mən oradan çıxdım. Sahibkarlığımı da bağladım. Mən indi ictimai birliyimlə işləyirəm. İctimai birliyimlə də çox işlər görürəm. Şəhid anaları ilə işləyirəm, qazilərlə işləyirəm. Mən onlarla tez-tez görüşlər aparıram. Onları məsələn yay tətilində, bu keçən yayın tətilində bir 40 nəfər şəhid ailəsini mən apardım, Qubada gəzdirdim 3 gün. Bax, burada 2-3 gün bundan qabaq böyük bir iftar verdim şəhid analarına, qazilərimizə. Yəni, mənim özümün əsərlərim də var, yazılarım var, böyük yazılarım, kitablarım var, nəşrdən çıxır. Onu da sizə deyim, unutmamış. Bax, bugün saytlarda gedibdir, Facebookda da görsəmdir. Bir işgüzar xanım, çox sahibkar xanım, Səkinə xanımdan böyük şikayətlər edib məhkəməyə də verib. Görün, nə həddə çatdırırlar bunlar. Amma niyə olmalıdır? Əgər sahibkar xanımlara, qadınlara dövlət tərəfindən, lider bizim möhtərəm prezidentimizin tərəfindən, birinci vitse-prezidentimizin tərəfindən belə yaşıl işıq yanılır və belə dəstəklər verilirsə, niyə siz ortada olan adam bunları məhv eləyir? Olmaz ki belə. Ona görə də mən biraz bu işə görə çox ürəyim ağrıyır. Mən istəyirəm bu iş canlansın. Sahibkar xanımlarımız qazansın, dövlətə də xeyir versin. Səkinə xanım bir assosiasiya olaraq respublika üzrə o ən azından məktub yazıb, bu qədər maşallah bizdə TV kanallar var. Birindən bir saat ya yarım saat vaxt alıb, gün aşırı, ayda bir dəfə, 2 dəfə o sahibkar qadınları işini göstərməlidir. Yoxdur bu. Sahibkar qadınlar da həvəsdən düşür. Deyir, əgər mən bu işlərimi eləyib qoyacağım, evdə qalacaqsa, o mən neynirəm? Amma bunun üçün, məsələn, Türkiyədə mən görmüşəm, qardaş ölkəmizdə hər həftənin şənbə bazarı sahibkar xanımlara, fərqi yoxdur, sahibkar xanımlar da var orada, mən gedib görürəm də, kişi xəylaqları da var. Yəni, bunlar əl işlərini bazar təşkil edirlər. O bazarda, o sərgidə və orada çox böyük alış-veriş olur. Və bu alış-verişdən o sahibkar həm rüsumunu verir dövlətə, həm də özü qazanır, evinə əli pulla gedir.
Bəs bunları yaratmaq lazımdır. Yəni bayaq qeyd etdiyiniz kimi siz özünüz də Azərbaycanda qadın sahibkarlığı inkişafının assosiasiyasında üzv olmusunuz. Sizin oradan gözləntiləriniz nələr idi? Mənim oradan gözləntilərim çox idi. Mən artıq gördüm ki, mən gözləndiklərim tək mən yox, xanım. Başqa üzvlərimiz də. Oradan çox üzvlər çıxdı, kənarlaşdılar. Çünki orada elə bir ki, əməyə işlədirdi, işçiləri pulsuz, maaşını vermirdi, yəni bayram günlərinə yazılan pulları vermirdi. Bax, bu günlərlə o xanım şikayəti ondandır. Mənim gözləntilərim çoxdur ki, konferanslar təşkil olunsun, təlimlər olsun, sahibkar xanımlarımızı üzə çıxardaq. Qoy bunu xaricə, məsələn, özü xaricə gedir, gəlir. Nə olar ki, bu regiondan, bizim rayonlarımızda yaşayan xanımlarımızdan 3 nəfər, 5 nəfər aparıb xaricdə onların işini təqdim etmək, göstərmək, qoy bizim o xanımların dünya görüşü artsın, xarici ölkələrə getsinlər. Amma bu kənddə oturub bu işini görür, rayonda oturub, heç kim onu görmürsə, o nəyə lazım? Amma bunu kim eləməlidir? Assosiasiya var, sədri var, bunlar eləməlidir. Qıraqdan heç kim gəlib eləyəməz onu.